Birinci milyonçu Hacı Zeynalabdin Tağıyev. Hacı Zeynalabdin Tağıyev Azərbaycan tarixində böyük rol oynamış şəxsdir. Məşhur milyonçu mesenat, Rusiya imperiyasının həqiqi dövlət müşaviri olmuşdur. Tağıyev həm neftxuda, həm dəyirman sahibi, həm fabrikant, həm böyük balıq sənayeçisi, həm də ticarət və yük gəmilərinin sahibi idi. Quba tərəfdə Yevlax ətrafında böyük meşələri vardır. Ənzəli və Rəşt ərazisində də Hacının meşələri, böyük malikanəsi, binaları və nümayəndəliyi, başqa şəhərlərdə, o cümlədən Moskvada 4 mərtəbəli iri sarayı, İranda karvansaraları vardır. Bütün müsəlman aləmində tanınmış Tağıyevi, Bakıdakı müsəlman, Rus, erməni və yahudi cəmiyyəti xeyriyyələrinin hamısı özlərinə fəxri sədr seçmişdilər. Tağıyev bütün Rusiyada birinci növbədə öz mesenatlığı ilə, marifpərvərliyi ilə tanınmışdır. Onun marifpərvər xidmətləri əsasən 20-ci əsrin əvvəllərində başlayır. Bu da təsadüfi deyildi. 1905-ci il inqilabından sonra hökumətin oktyabr bəyannaməsi ölkədə mədəni maarif işlərinin canlanması oldu. Ölkənin hər yerində xeyriyyə məqsədi ilə bir sıra cəmiyyətlər yarandı. Qazet və jurnallar çap edilməyə başladı. Bu cəmiyyətlərin yaranması, qazet və jurnalların çap edilməsi birinci növbədə Tağıyevin adı ilə bağlıdır. Bu işdə Tağıyev bir növ təşkilatçı rolunu oynayırdı. Xeyriyyə məqsədi ilə yaranan cəmiyyətlər də Tağıyevin şəxsi iştirakı və vəsaiti ilə ya da onun yaxından kömək ilə yaradılmışdır. İlk xeyriyyə cəmiyyəti 1905-ci ildə yaranmış Müsəlman Xeyriyyə Cəmiyyəti idi. Tağıyev 1881-ci ildə Bakıda o zamanın irəlidə gedən ziyalılarını Əhməd bəy Ağayev, Əli bəy Hüseynzadə, Əli Mərdan bəy Topçubaşov və başqalarını öz ətrafına toplayan Xəzər qəzetini nəşr etdirdi. 1897-ci ildə onlar tərəfindən lifli materialların emalı üzrə Qafqaz Səhmdar Cəmiyyəti yaradıldı. 1906-cı ildə Tağıyev və Muxtarov Bakıda əhalinin maarifləndirilməsində və milli şuurun oyanmasında hakim rol oynayır. Nəşri Maarif və Nicat Maarif cəmiyyətlərinin yaranmasına kömək edirlər. Bakıya içməli suyun Şollar suyunun çəkilməsi də Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. O, 1901-ci ildə 300 min vəsait sərf edərək Bakıda ilk qız məktəbi tikdirir. Bu, bütün Zaqafqaziyada yeganə qız məktəbi idi. Binanı 1898-ci ildə tikməyə başlayırlar. 1900-cü ildə hazır olur. Bu məktəb Nikolayevski küçəsində yerləşir. 1883-cü ilin 27 noyabrında Tağıyev teatrı, indiki musiqili komediya teatrı açılmışdır. Onun vəsaidi hesabına Azərbaycanın oğul və qızları İngiltərə, Almanya, Fransa və Rusiyada təhsil alırdılar. Nəriman Nərimanov, Məmmədəmin Rəsulzadə və başqaları onun vəsaiti ilə oxumuşdur. İkinci milyonçu Ağa Musa Nağıyev. Ağa Musa Nağıyev Bakı milyonçusu və xeyriyyəçisidir. Ağa Musa Nağıyev cəmiyyəti xeyriyyə üçün şəhərin mərkəzində əzəmətli İsmailiyyə binasını uzatmış, bu mülkdən bir qədər yuxarıda Riyali məktəbinin inşasını öhdəsini alıb yarımçıq qalmış 3-cü mərtəbəsinin xərcini ödəmiş, şəhər kənarında xəstəxana tikdirmiş, Bakı su kəməri üçün xeyli pul vermişdi. 28 may küçəsindəki qoşa imarətlər, yenə həmin küçədə qırmızı kərpiçdən tikilmiş əzəmətli bina, Nizami küçəsində opera teatrının yanındakı yaşayış evi, Azərbaycan prospektində köhnə mərkəzi poç binası, Nigar Rəfibəyli küçəsindəki əzəmətli yaşayış binası, Səməd Vurğun küçəsində qış klubu, indiki zabitlər evi, Astoria və yeni Avropa meyhanxaları və s. bu kimi şəhərin gözəl gəlimli binaları Musa Nağıyevin pulu ilə tikilmişdir. O, birinci Riyali məktəbini öz öhdəsinə götürmüşdü, ildə hazırlıq sinfinə 25 min müsəlman uşağı əlavə qəbul etdirməyə nail olmuşdur. Bunun nəticəsində az bir zamanda məktəbdə müsəlman şagirdlərinin sayı 50% çatmışdır. Üçüncü milyonçu Aşurbeyova Nabat Xocaqızı.
Aşurbayeva Nabat Xoca qızı məşhur Azərbaycan xeyriyyəçisi olmuşdur. O öz səxavəti və xeyirxahlığına görə ad qazanmış, neft mədənlərinə bir çox böyük imarətlərə malik olmuş, şollar su kəmərinin çəkilməsinə külli miqdarda pul xərcləmiş, Sabunçu xəstəxanasında kasıb və yetimlərin müalicəsini öz üzərinə götürmüşdür. Tatar küçəsində hamam tikdirmişdir. Həmin hamam həftənin bir günü kasıblar və kimsəsizlər üçün pulsuz işləyirdi. Onun həyatındakı ən böyük işi Bakı şəhərində tikdirdiyi Təzəpir məscididir. Hal-hazırda həmin məsciddə Qafqaz Müsəlmanları Ruhani İdarəsi yerləşir. Bu məscidin tikilməsində o ilk diplomu Azərbaycanlı memar Sankt-Peterburq Mülki İnşaat Mühəndisliyi İnstitutunun məzunu Zivər bəy Əhmədbəyovun xidmətlərindən istifadə etmişdir. Sonrakı illərdə o, Bakı şəhərinin ilk baş memarı olmuşdur. Nabat xanım Zivər bəyə xeyli vəsait verərək onun məşhur məscidlərin memarlığını öyrənmək üçün şərq ölkələrinə izam etdirmişdir. 4-cü milyonçu Murtuza Muxtarov. Murtuza Muxtarov Bakı neft sahibkarı və məsənatıdır. Hacı Zeynalabdin Tağıyev, Şəmsi Əsədullayev, Musan Ağıbəyovdan sonra Milli Azərbaycan Burjuaziyasının və neft sənayesinin görkəmli nümayəndəsi Murtuza Muxtarovdur. Muxtarovun adı daha çox Bakıda neft çıxarılması texnologiyasının inkişafı ilə bağlıdır. Ali texniki təhsili olmasa da, neft maqnatları içərisində neft yataqlarının sirrini və qazma işlərini onun kimi dərindən bilən ikinci bir sahibkar çətin kitablardır. Murtuza Muxtarov Bakı Real Məktəbinin, Temirxan Şurin Qadın Gimnaziyasının hamisi, dağlılar arasında savadın və texniki biliklərin yayılması cəmiyyətinin fəxri üzvü kimi də fəaliyyət göstərirdi. O, həmçinin Peterburq Müsəlman Xeyriyyə Cəmiyyətinin fəxri üzvü və Ali və Orta İxtisas Məktəblərinin tələbələri üçün 40 təqaüdün təsisçisi idi. Xeyrxah və mehriban bir insan, ciddi sahibkar kimi tanınan Muxtarov, əzəmətli binalar miras qoymuşdur. Bakı şəhərində onun ətraf kəndlərində, Rusiya şəhərlərində və Avropanın bəzi ölkələrində hazirədək hifz olub qalınmış bir çox binalar onun adı ilə bağlıdır. Bunlar arasında Vladikavkaz şəhərində məscid, İtaliyanın Florensiya şəhərində mövcud olan gözəl yaraşıqlı binalar Muxtarovun pulu ilə tikilmişdir. Muxtarov Bakının demək olar ki, bütün xeyriyyə cəmiyyətlərində yaxından iştirak edir və maddi köməyini əsirgəmirdi. 5-ci milyonçu Yusif Ağa Dadaşov. Yusif Ağa Dadaşov Azərbaycan milyonçusu xeyriyyəçisidir. Stokholm Universitetinin əla qiymətlərlə bitirmiş, Rus, Fransız və digər Avropa dillərini mükəmməl öyrənmişdir. Çar Rusiyasında həqiqi mülki müşaviri rütbəsində olmuşdur. O, gəmiçilik ticarətindən əldə etdiyi gəlirin əksəriyyəti xalqın maariflənməsinə sərf edilirdi. Bakı-Batum neft kəmərinin çəkilməsinə, Bakı Duması binasının inşasına xeyli vəsait sərf edən Dadaşov, Maksim Qorkinin Mendeleyevin neft geologiyası mütəxəssisi Qubkinin Bakıya səfərlərini maliyyələşdirmişdir. Azərbaycan maddi mədəniyyət abidələrinin qorunub saxlanmasında yaxından iştirak edən Dadaşov Bibi Heybət məscidini bərpa etmiş, həmçinin Buxara əmrinin Moskvada tikdirdiyi məscidə 40 çıraqlı qəndil və qiymətli xallar bağışlamışdı. 1918-ci ildə Bakıda Mart soyqırımı zamanı dəstəsi ilə birgə ermənilərə qarşı silahlı mübarizə aparmışdı. Silah ardınca Rusiyaya göndərdiyi gəmiləri qarşılamağa gedən Dadaşov silahları arabaya yüklətdirib geri qayıdarkən Daşnak Lalayanın quldur dəstəsi ilə qarşılaşmışdır. Lalayan ona qılıncının altına keçməyi əmr edərkən, Dadaşov mən türkəm, türk ölər ancaq erməninin qılıncının altına keçməz cavabını vermişdi. Hiddətlənən daşnaqlar onu işgəncə ilə öldürmüşlər. İşgəncələrə mətanətlə tab gətirən Dadaşov erməniləri burada yubadaraq silahların daşnaqlara yox, əliyalın döyüşən azərbaycanlılara çatmasına nail olmuşdu. Ölümündən sonra ermənilər onun üzəri brilyant zümrüd və yaqutla bəzədilmiş, yaxasından orden və medallar asılmış mundirini ələ keçirmişlər. Qəbri indiyənə tək aşkar edilməmişdi. 6-cı milyonçu İsa bəy Əbdülsalam bəyoğlu Hacinski. İsa bəy məmur xeyriyyəçisi olmuşdur. Ona atasından miras qalmış sahələrdə neft yataqları aşkar etdikdən sonra İsa bəy şəxsi neft kampaniyasını yaratmışdı. Hacinskinin quyularında yüksək ixtisaslı fəhlələr işləyirdi. Onlara verilən əmək haqqı isə Nobelin, Rothschildin, Mantşovun işçilərinin aldığı puldan qat-qat çox idi.
Bakı bulvarının salınmasında İsa bəy Hacinski çoxlu pul xərcləmişdi. Ona görə də mülkünü məhz dəniz kənarında tikdirməyə qərar almışdı. İlk bulvar indiki Kukla Teatrın binasından Aznəftin binasına qədər olan sahəni əhatə etmişdir. Hacinski Neftçilər Prospekti 103 ünvanında yerləşən binanı tikən memarı İtaliyadan dəvət etmişdir. Hətta İsa bəy Hacinski bina tam hazır olduqdan sonra memara vəd etdiyi məbləğdən artıq pul verir, çünki bina onun çox xoşuna gəlir. Memarın işindən razı qalır. Məbləğ o qədər böyük olur ki, həmin meyman Almanya'nın Berlin şəhərində bu pulla bir imarət ucaldır. Hacinski uzun müddət Bakı Kişi Gimnaziya fəxri himayədəri olmuşdur. O gimnaziyanın hesabına hər il 800 rubl əvəzinə 1000 rubl vəsait köçürərdi. Gimnaziyanın Azərbaycanlı məzunlardan 25 nəfəri İsa bəyin şəxsi hesabına Rusiyanın müxtəlif şəhərlərində təhsil almağa göndərilmişdir. 7-ci milyonçu Şəmsi Əsədullayev 20-ci əsrin əvvəllərində Azərbaycan neft maqnatlarından olmuşdur. Onun adı həmişə Nobel qardaşlarının adı ilə qoşa çəkilib. Neftin Rusiyaya daşınmasında buxar gəmisindən birinci istifadə edən neft xudadır. Bakıda mülklərlə yanaşı Peterburqda Neva çayı sahilində qış sarayı yaxınlığında məhəllədə əzəmətli bina ucaltmışdı. Moskvada həyat yoldaşı Maria üçün içərisində çarhovuz və oranjeriya olan təmtəraqlı mülk almışdı. Bütün bunlarla yanaşı xeyriyyə işləri ilə yaxından məşğul olmuşdu. Malikanələrinin biri Müsəlman Mədəniyyət Mərkəzinə bağışlanmışdır. Xahiş edirik, nəzərə alasınız ki, bu siyahını biz tam azad bir şəkildə formalaşdırmışıq. Yəni, siyahıda olan sıralama şərti xarakter daşıyır. Əgər siyahıda sıralama bilərəkdən seçilmiş şəkildə edilsəydi, sizin fikrinizcə ilk 3 yerdə hansı milyonçu adları yer alardı? Xahiş edirik, bu barədə fikirlərinizi videonun altında şərh olaraq bildirin.